İnsanların sevgisini qazanmağa çalışma. Çünki onların qəlbi dəyişkəndir. Əgər sən desən ki, filan kəs Hənəfidir, Maturididir, ondan salamı kəsmək lazımdır, çəkindirmək lazımdır, uzaq olmaq lazımdır, filan kəs Əşaridir, Şafiidir, ondan uzaq durmaq lazımdır, filan kəs Şiyədir, ondan uzaq durmaq lazımdır. Əgər belənsinə əxlaq göstərsən, əlbəttə ki, müsəlmanlar arasında birlik olmayacaq. Və həmin o firqələr, təriqətlər səni sevməyəcək. Bilirsiniz, dəfələrlə demişəm. Əhli şiə məni çox istəyir. Bir elm tələbəsidir. Başlıq da belə idi ki, əhli şiə cəmaatından sizi nəyə görə çox istəyirlər, çox sevirlər? Yaxşı. Deyir ki, biz Əhl-i Beyti sevirik. Çox istəyirlər. Və cavab verir. Deyir ki, biz Əhl-i Beyti sevirik. Nə xoşbax adam da o. Sevənləri də sevirik. Nə xoşbax adam da o. Sonra. Sonra başqa sual var, sonra. Dəhşət. Nə xoşbax adam deyir o var. Bu cür yanaşma olan mı? Yanaşma. Başqa sual var. Nə xoşbax adamdır. Demədi mən xoşbax adam mənə. Şah. Miniyə minəndə edilən zikri hər dəfə düşüb minəndə demək lazımdırmı? Hər dəfə. Dəstəmazın tərkibini... Xavariclər demədi. Demədi, xavariclər məni çox istəyir. Ama hamısı çox istəyir. Ateistlər də ola bilsin. Belə adamdır da, xoşbəxtdir.